5 yaşlı qızın qatarın altından xilas edilmə anının görüntüləri yayılıb. Yüngül bədən xəsarətləri alan az yaşlı qız qatarın altından çıxarılıb. Hadisə New Yorkun Bronx səmtindəki Kingsbrough Road stansiyasında baş verib. Qeyd edək ki, qızın atası intihar edib. 45 yaşlı kişi 5 yaşlı qızını da qucağına alaraq özünü qatarın altına atıb. Kişinin həyatını xilas etmək mümkün olmasa da, uşaq sağ halda qatarın altından çıxarılıb.